Sizə qarşı olan təzyiqlərə polis növ reaksiya bildirib. Həbiyyatda müzakirət etmişim. Səsləşi komisiyasının səbrinə zahım aldım ki, biz görürük ki, cümləti qanunları pozurlar. Qanunlar da zərər verildi. Yəni ki, görürsünüz ki, mənə də həkimdə icazə verirlər ki, hələ belə pisit işlərlə məşğul olmaq. Çünki səhətində bir problemlər yaşandı. Ancaq 29-na qədər şikayətlər qərarlar. Məcburam ki, mən o işlər haqqında özüm müraciət edeyim. Yəqin ki, Allaha dua edirəm ki, səhətində bir xoşa gəlməz hallar olmasın ki, çünki xalqımız da çox narahat oldu. İstəmirəm ki, onlar məni belə vəziyyətdə görsünlər. Amma əlbəttə, bu bir şərəfli yoldur. Mən bu şərəfli yolda inandım, güvəndim, adımladım. Artıq, bilirsiniz ki, ikinci dəfədir ki, mən millət vəkilindən namizədliyini irəli sürdüm. Biz köşmədə deyilər. Çox böyük bir imtihan yolları keçdim. Əlbəttə ki, kimsə əgər dövlətimizin qanunlarını pozursa, o onların öz işləridir. Biz çox alnı açıq duran şərəflə bu yolda təbliğat təşkilat kampaniyasına başa vurduq seçkilərimizdə. Deyərdir ki, uğurla başa vurduq. Uğurla niyə görə deyilər? Hər birinə ayrı-ayrı şikayətlərim də özümə qarşı müraciətlərim olur, qardaşlar nazirliyinə başqa yöndə şikayətə şikayətlər var ki, ona başqa baxımlar qərar verirlər, amma mərkəzi seçkin komissiyasında yəqin ki, bizim də dairənin burada Ezxanın aksiyalar keçirdi. Müstəqil namizədlər, yəni pozuntularla əlaqəli aksiyalar elədi və hər ikisi yəqin ki, görünüşsüz polis tərəfindən dağıdıldı. Siz həmin aksiyalarda yəni şikayətçi idiniz, niyə iştirak eləmədiniz?